Suraxanı rayonu Binə qəsəbəsində yaşayan bir neçə sakin Patrulaz və Protokolaz qaynar xəttinə müraciət edərək bildirdilər ki, evlərinə girib çıxa bilmirlər. Biz də vəziyyətlə tanış olmaq üçün həmin əraziyə getdik. Sakinlər bildirdilər ki, bir neçə qonşu çıxılmaz vəziyyətə düşüb. Rayon icra hakimiyyəti onların həyətlərindən yola çıxış qapıları olan hissəni Azersun Holding şirkətlər qrupuna satıb. Şirkət də orada tikinti işlərinə başlayıb və düz qapılarının ağzına kimi olan hissəni aldığını bildirib. Yəni bu sakinlərin özlərinin, avtomobillərinin gediş-gəlişi üçün nəinki bir neçə metr, heç santimetrdə yol qalmayıb. Sanki sakinlərə evinizə göydən düşün deyirlər. Deməli burada bizim yığılmaqda məqsədimiz odur ki, qonşularla bir yerdə burada qapıdan çıxmağa imkan vermirlər. Məqsədləri də odur ki, burada nə obyekt tikiləcək, nə səs tikiləcək, qapıdan çıxışımızı təmin eləsinlər, yəni yol versinlər. Zəhmət olmasa baxın ora, bax, oranı hörüblər. Bizim qapı budur. Biz buradan çıxıb hardan gedə biləcəyik ki? Buradan zabor eləyirlər və deyirlər ki, çölə çıxmayın. Biz də uşaqları, ailə uşağı hamısını aparıb qoymuşuq, qardaşım deyil də orada. Maşını saxlamışam 1 kilometr o tərəfdə. Həyətimə girə bilmirəm. Fikir verin, zəhmət olmasa traktorla sərhəd çəkib və bağlayıblar orada. Bizim yolumuzu kəsiblər burada. Girişimiz, çıxışımız yoxdur. Təcili yardım gəlmək istəyəndə yollarımız bağlıdır. Yanğın söndürən gələndə yollarımız bağlıdır. Mən özüm hərbiçiyəm. Hərbidə özüm yaralanmışam. Deməli, təcili yardım gəlsə, mən indi nə ayırım? Deyim təcili yardıma mən orada dayansın, 5 kilometr o yəni kəsirlər orada dayansın təcili yardım. Və yaxud hansısa birimizin evində yanğın olsa, yanğın söndürən bura nə tər girsin. Buradan giriş çıxışı bağlayırlar ki, biz uşaqlarımızı məktəbə apara bilmirik, işə gedib gəlməyə giriş çıxışımız yoxdur. Hamımız burada qalmışıq, yığılışmışıq ki, bunun haqqında bir tədbir görək. Hələ bu evlərin hər hansı birində, hansısa xoşa gəlməz hal baş versə, yağın söndürən gəlməli olsa, gərək 100 metrlə məsafədən dayanıb şlanq uzatsınlar. Təcili yardımla gedəsi olan xəstəni də yalnız vertolyotla apara bilərlər. Yəni belə bir absurd vəziyyət yaranıb. Çıxış yolu göstərən də yoxdur. Ümid edirik ki, bu məsələ tezliklə öz həllini tapacaq. Gülnar Ələmdar qızı, Patrul AS.